Vilayət müəllim sağ olsun, bəzi xoş məqamları yada salıb ki, prezident təbrik eləyib, mən o təbriki orada oxumuşam. Bu o dövrdə siyasi partilaşma, onların siyasi mövqeyindən və hakimiyyətə münasibətindən asılı olaraq nə dərəcədə böyük əhəmiyyət verdiyini Əbülfəz Elçi bəyin, prezidentin və bizim hakimiyyətin bir növ bir nümunəsi kimi olub. Mən də bunu xatırladım. 92-ci ilin siyasi partilər haqqındakı qanunun ilk qanunu olub, mən səhv eləmirəmsə, ya ilk qanunlardan biri olub və ilk də elə bizim ən ciddi o dövrdə, sonra Yeni Azərbaycan Partiyası artdı, böyüdü, payızda təsis olunandan sonra. Təsis olunur, onun qurultayını prezident təbrik edir və təsisdən 13 gün sonra dövlət qeydiyyatı alınıb və qərargahında təmin olunur. Bax, bu demokratiya deyilən məsələ bu idi. 30 partiya ümumiyyətlə o dövrdə qeydə alınıbdı. Yeni Azərbaycan Partiyası da 3 həftəyə qeydə alınıbdı. Bəzən deyilir, abi, bizim dövrümüzdə siyasi partiyaların fəaliyyətinə maneçilik və s. olub. Mən xatırlayıram, Yeni Azərbaycan Partiyasının adamları deyirlər ki, onlara burada şərait yaradırım, Nasıfan deyirlər. Necə şərait yaradırmayıb ki, 3 həftəyə də Nasıfanda təsis qurultayı ona görə olmuşdu ki, Heydər Əliyev o vaxtı Nasıfanda işləyirdi, bir Spakiyaya gəlmirdi. Demək, belə bir hal olmuşdu. Bu məsələləri xatırlatmağa bir növ bir vəsilə oldu bu, demək, vilayət müəllimin həmin statusu. Amma oradakı ifadə ki, mən etibar demişəm, sözün doğrusu biraz da uyğun gəlmir. Bizim başqa bir Əloğuz var, o da yazmış ki, yəqin ə deməsi istəyirdə A deyir, A etibar da uyğun gəlmir, yəni sözün doğrusu. Bizim Etibar Məmmədovdan təbii ki, 88-89-cu illərdə dayanan tarşınımız vardı və mən prinsipdən istisna eləmirəm ki, əgər o fasilədə deyilən epizod olubsa, orada hansısa bir sözlü zarafat xarakterli bir sataşma ola bilər, yəni belə bir diyaloq bu şəkildə olması da hansısa bir şəkildə gedə bilər. Amma bundan hansısa bir daha təkrar edilən belə bir xüsusən negativ bir nəticə çıxartmaq istəmirəm. Nə üçün vilayət müəllim bunu yazıb? Ola bilsin, mən AMP-in axı 30-cu qurultayının 30 illiyində iştirak edirdim və orada Yeni Azərbaycan Partiyasının partiyaları içərisində demək nümayəndəsindən sonra mənə söz verdilər, mən də təbriklərimi çatdırdım. Yuxarıda dediyim məsələn, dedim ki, xoşdur bizə xatırlatmaq ki, bizim əsas rəqibimiz o dövrdə olan partiyaya biz birinci olaraq qeyd almışdıq, bunu da xatırlatmışdım. Ola bilər ki, siz də deyəsən orada bu canlı efirdə elə sabah TV verilmiş. Mən istisna eləmirəm ki, ola bilsin vilayət müəllim baxıb sizin həmin o verilişə və belə bir status yazmaq ehtiyac hissəyib. Hə, bir həvəs həvələnə gəlib. Vilayət müəllim ədəbiyyat şünası səhv eləmirəmsə və maraqlı bizim ən ciddi o dövrdəki ədəbi tənqidçilərdən biriydi. Amma mən orada bir yazışılıq momenti də gördüm, bir bədii orada, yəni ola bilsin o statusunda yazmışam, bir bəziyib biraz. Fantaziya var mı deyirsiniz, bəzi fantaziya? Valla, indi hər halda deməsi o kreslo ki, mən də yazdım onu ki, bu kreslo indi inventardır bunu. Güya mən demişəm ki, görürsən də kreslo nədir, bizi buradan svarka ilə də ayıra bilməzlər. Etibar bəy də deyib ki, sizi elə kreslo qarşıqa aparacaq, mən də bu paylaşımda deyim ki, bu kreslo dövlətin inventardır, bunu heç cür aparmaq, atmaq olmaz qırağa. Vəzifədə bilirsiniz, vəzifədə olanlar gəlib gedir mən bunu, həqiqətən belə düşünürəm, vəzifədə dövlətin bir atributudur. Dövlətçiliyin bir statusu da o qalır. O baxımdan da nə onu, kreslonu o mənada, nə də o ikinci mənada atmaq olmaz.